%80'in neçə faizidir? Bu tip məsələlər bəzən insanları çaşdırır. Çünki bəzən onlar 100 və 80 kimi sayda ola bilir və sadəcə faizi tapmaları lazım olur. Amma hərdən insanları çaşdırır. Onlar 100-ü 80-ə, yoxsa 80-i 100-ə bölməli olduqlarını bilmirlər. Yaxud burada başqa edilməli nə isə var, siz sadəcə burada nə deyildiyini diqqət etməlisiniz. Burada gördüyünüz ədədin 100 olduğu deyilir və həmin ədəd 80-in müəyyən faizidir. Və bu faiz bizim tapmalı olduğumuz qiymətdir. Necə faiz? Əgər 80-i həmin faizə bölsək, nəticədə 100 alırıq. Gəlin indi başqa formada tapaq. Burada 80 var. Əgər bunu bir ədədə vursaq, gəlin həmin ədədi x adlandıraq. Gəlin bunu fərqli rəng edək. Əgər 80-i bir ədədə vursaq, 100 alırıq. Biz 100 almaq üçün 80-i neçəyə vurmalı olduğumuzu tapmalıyıq. Əgər tənliyi olduğu kimi həll etsək, x-in qiymətini taparıq. Biz bunu faizə çevirməliyik. Başqa bir üsul isə hansı ədədi 80-ə vurduqda 100 alındığını tapmaqdır. Bu yol ilə cavabı tapa bilər və onu faizə çevirə bilərsiniz. İndi bu bir tənlikdir və onu həll edə bilərik. Əgər hər iki tərəfi 80-ə bölsək, sol tərəfi 80-ə bölsəniz və sağ tərəfi də 80-ə bölsəniz, x-in qiymətini alarsınız. X ədədi 80-də 100-ə bərabərdir. Hər ikisinin ortaq böləni 20-dir. 100-ü 20-yə böldükdə 5 və 80-i 20-yə böldükdə 4 alınır. Ən sadə formada x ədədi 4-də 5-ə bərabərdir. Amma mən onu sadəcə adi kəsr kimi ifadə etdim. Burada 80-in müəyyən faizi soruşulur. Əgər burada 100-ün 80-in kəsr hissəsi olduğu deyilsəydi, onda hər şey tamam idi. Biz 100-ün 80-in 4-də 5 olduğunu deyə bilərik və bu tamamilə doğru olur. Amma burada neçə faiz olduğu soruşulur. Deməli, biz bunu faizə çevirmək istəyirik və bunu etməyin ən asan üsulu ilk olaraq onluq kəsirə çevirməkdir. Gəlin bunu edək. 4-də 5, 5 bölünsün 4 ilə eynidir. Onda gəlin bunu aydınlaşdıraq. Gəlin bunu çəhrayı rəngdə edək. 5 bölünsün 4. Bütün onluq kəsirlərin olmasını istəyirik. Gəlin, bura bir neçə 0 qoyaq. 5-də 4 bir dəfə yerləşir. 1 dəfə 4, 4 edir. Çıxırıq, 5 çıxılsın 4, 1 edir. Növbəti 0-ı aşağı gətirək. Əlbəttə, onluq kəsir buradadır və biz onu gördüyünüz yerə qoyuruq. Növbəti 0-ı aşağı gətirək. Onda 4, 2 dəfə yerləşir. 2 dəfə 4, 8 edir. Çıxırıq, 10 çıxılsın 8, 2 edir. Növbəti 0-ı gətirin. 20-də 4, 5 dəfə yerləşir. 5 dəfə 4, 20-dir. Çıxırıq. Qalıq qalmır. Bu 1.25-ə bərabərdir. 4-də 5 rəqəmi 5 bölünsün 4-ə bərabərdir və nəticədə 1.25 alınır. İndiyə qədər deyə bilərik ki, 100 ədədi 80-dən 1.25 dəfə çoxdur və ya 80-in 1.25-inə hasildir. Bunu əgər faiz ilə ifadə etsəydik, elə də deyə bilərdiniz. Bu sadəcə bir rəqəmdir. Bunu onluq kəsir kimi adlandıra bilərsiniz. Amma burada bir tam ədəd və onluq kəsir var. Əgər bunu onluq kəsir kimi etməsək, bu qarışıq ədəd olar. Bu 1 və 4-də 1 və ya 1 və 25 yüzdə birlikdir. Amma bunu oxumaq istəyirsiniz. Bunu faiz kimi oxumaq üçün bunu sadəcə 100-ə vurmalısınız. Və ya onluq kəsri 2 dəfə dəyişə bilərsiniz. Bu faiz kimi, əgər onluq kəsri 2 dəfə dəyişsəz, 125 faizə bərabər olacaq. Bu tamamilə məntiqlidir. 100 ədədi 80-in 125 faizidir. 80 ədədi 80-in 100 faizidir. 100 faiz 80-dən daha çoxdur. Bu, əslində 80-in 1 və 4-də 1 hissəsidir. Və görürsünüz ki, bu məntiqlidir. Bu, 125 faizdir. Bu, 100 faizdən daha çoxdur. Budur, həll etdik. Biz məsələni həll edə bildik.